Forum iştirakçıları öncə Fəxri Xiyabanda Ümumili Lider Heydər Əliyevin və Görkəmli Oftalmoloq Zərifə Əliyevanın məzarlarını Şəhidlər Xiyabanı ziyarət etdilər. Orqan transplantasiyası və beyin ölümü forumunda ölkə tibb ictimaiyyəti rəsmi orqanların nümayəndələri ilə yanaşı Amerika Birləşmiş Ştatları, Böyük Britaniya, Türkiyə, İran, Rusiya və bir sıra xarici ölkələrin yüksək ixtisaslı mütəxəssisləri də iştirak edirdilər. Forum əməkdar həkim Fəxrəddin Cavadovun həyat və fəaliyyətini əks etdirən video çarxın nümayişi ilə başladı. Çünki belə bir forumun Azərbaycanda keçirilməsi Səhiyyəmizdə tarixi xidmətləri olan MDB-də ilk dəfə 2008-ci ildə rəhbərliyi ilə canlıdan canlıya qaraciyər transplantasiyası edən Fəxrəddin Cavadovun arzusu idi. Hələ 2008-ci ildə Bakıda orqan və toxuma transplantasiyası mövzusunda ilk dəfə keçirilən birinci simpoziumunda demişdi ki, sağlamlığını yenidən qazanacağına ümidini itirmiş insanların yaşama haqqını orqan köçürmək yolu ilə təmin etmək bugün ictimaiyyətimizin hüquq, elmi və təbiətimizin böyük problemidir. Ancaq biz prezidentimizin humanizm bayrağı altında sıx birləşərək bütün bu problemlərin də öhdəsindən lazımınca gələ biləcəyimizə əminik. 14 əməliyyat uğurla həyata keçirilib, yəni onun işin davamıdır. Onun o yəni işi artıq yenə də yaşamasıdır, onun xatirəsidir və ən böyük odur ki, bu ibrət olaraq bütün bu tip sahədə çalışan adamlara, səhiyyədə çalışan adamlara bu böyük bir yəni örnək olaraq bu işlərin davamı ictimaiyyət üçün böyük bir əhəmiyyət daşıyır. Forumda çıxış edənlər böyük ürək sahibi, əvəzsiz həkim Fəxrəddin Cavadovun səhiyyəmizdəki əvəz olunmaz xidmətlərini dilə gətirdilər. Bizlər onun məktəbinin tələbələri olaraq düşünürük ki, Allah bizə bu müddət içərisində, bu 7 il müddət içərisində onu bütün aspektlərdən tanıma fürsəti vermişdir. Peşəm bildiyiniz kimi çox ağır, riskli bir peşədir. Amma mən peşəmin həyata keçirilməsində də həyatda ondan çox şey öyrəndim. Ən çətin anlarımda da bugün də onun hər şeyə baxdığı kimi müsbət fikirləri, düşüncələri gözümüzün qabağına gəlir və bütün çətinliklərin öhdəsindən layiqincə gəlməyə çalışırıq. Bəli, o gözəl bir müəllim idi. Tədbirin bir adı var. Unutsaq unudularıq. Çox sağ olun ki, unutmursunuz və siz heç vaxt unudulmayacaqsınız. Və Azərbaycanda bu günləri biz tarixə düşən bir şəxsiyyətin yübileyinə toplaşmışıq. Fəxrəddin özünün şəxsi hörmətindən, nüfuzundan, özünün səhiyyə təşkilatçılığı bacarığından istifadə edərək Azərbaycan səhiyyəsində o dövrlərdə ilk islahatçı addımlarını attı. Talih belə gətirib ki, mən 1987-88-89-cu illərdə Fəxrəddinlə bir şöbədə işləmişik. Sosial-iqtisadi siyasət şöbəsində, ondan qabaq elm şöbəsində çalışmışdı. Və Fəxrəddin ilk gündən tək bir adam Dövlət-i Respublikanın səhiyyə məsələlərini Mərkəzi Komitədə koordinasiya edirdi, əlaqələndirirdi. Qısa zaman kəsiyində Fəxrəddin müəllim Azərbaycanda səhiyyənin inkişafı, onun ağrılı problemləri, göstəriciləri, demografik şəraitin inkişafı ilə əlaqədar olaraq çox gözəl bir hesabat hazırladı. Həqiqətən həyəcan təbili vuran Fəxrəddin artıq böyük bir iş qoymuşdur, bu məktəb davam edir. Fəxrəddin qardaşımız Azərbaycan dövlətçilik tarixinə, konkret olaraq deyə bilərik ki, səhiyyə tarixinə düşmüş bir insandır. Və təkcə o səhiyyə tarixinə düşməyibdir. Dostluq tarixinə, qohumluq tarixinə, insanlıq tarixinə düşmüş bir insandır. İllər keçsə də Fəxrəddin müəllim bizim xatirəmizdə həmişə çox gülər üzlü, çox mehriban, çox sadə, vətənpərvər, xalqına bağlı bir şəxsiyyət kimi yaşayacaqdır. Fəxrəddin Cavadov çox böyük misilsiz xidmətləri olub Azərbaycan üçün. Məni xilas edən Fəxrəddin müəllim olub. Ürəyinin bir hissəsini verdi mənə ki, mən o reanimasiyadan durum 2007-ci ildə əlimdən tutdu, dedilər, Azərbaycan dünyası, sən yaşayacaqsan. Hər gün gəlirdi, üç dəfə yanıma əlimdən tuturdu. Sonra bu yaxınlarda doktor Əhməd Məmişlə görüşəndə dedim ki, doktor, o əlimdən tuturdu, belə sıxırdı, deyirdi, hər şey yaxşı olacaq. Deyir, o sənə qüvvə verirdi. Fəxrəddin Cavadovu biz ən böyük ona, ruhuna olan o
Yaxşılığımız o olardı ki, cəmiyyət bunu qiymətləndirib, onun gördüyü işlə bağlı o klinikaya Fəxrəddin Cavadovun adını verir. Forum iştirakçılarına Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayevin təbrik məktubu oxundu. Forma dünyanın bu sahədə zəngin təcrübə toplamış görkəmli mütəxəssislərin toplanması onun əhəmiyyətini daha da artırır. Bugünkü forum bizim üçün həm də səhiyyə işinin görkəmli təşkilatçısı, uzun illər Mərkəzi Neftçilər Xəstəxanasına rəhbərlik etmiş mərhum Fəxrəddin Cavadovun anadan olmasının 60 illik yubileyinə həsr olunması ilə əlamətdardır. Forumun sədri Rəşad Mahmudov bildirdi ki, dünyada bir ildə 100 min insanın transplantasiyaya ehtiyacı var. Transplantasiyanın sadəcə səhiyyənin problemi olmadığını deyən Rəşad Mahmudov, Azərbaycanda da transplantasiyaya ehtiyacı olanların sayının kifayət qədər olduğuna diqqət çəkdi. Azərbaycanda ildə ən azından 3000-5000 transplantasiyaya ehtiyacı olan xəstələr var. Bütün məqsədimiz transplantasiyaya orqan çatışmamazlığından əziyyət çəkən minlərcə insana daha rahat bir şəkildə, daha etiki bir şəkildə bu sistemin ölkəmizdə də fəaliyyət göstərə bilməsi. Rəşad Mahmudov beyin ölümü ilə bağlı xarici təcrübənin Azərbaycana gətirilməsinin vacibliyinə toxunaraq bu sahədəki qanunvericilik imkanlarının kifayət qədər yetərli olduğunu dedi. Azərbaycanda beyin ölümü kriterləri oturursa, Azərbaycanda kadavradan kalp almaq mümkün hale gelecek və bu da kalp yetmezliğinde olan hastalarda kalp yapılmasının olanaklı hale gelmesine kalacak ki çok önemli bir konu. Azerbaycan'da şu ana kadar kadavradan kalp nakli yapılmış durumda değil. Umut ediyorum ki Azerbaycan'da beyin ölümü kararı ve ondan sonra meyitten organ naklinin mümkün olması gerçekleşecek. İki gün devam eden forum müzakirə edilen mevzuların konsensusunun kabulüyle başa çatdı. Vacib tedbirin Fəxrəddin Cavadovun 60 ili yubileyinə həsr edilməsinə görə belə də yüksək səviyyədə onun ruhuna, hörmətə görə, yaşadılmasına görə birinci növbədə hörmətli ölkə başçımız Əziz İlham Əliyevə, Cənab Prezidentə təşəkkür bildirim bütün ailəmiz adından, bütün tanıdıqlarımız, adamlar adından. Eyni zamanda bu işlərin və xəstəxanaya daimi, yəni onun diqqətinə görə, onun adına o qədər xatirəsinə hörmətlə görə bütün dövlət neşkəti rəhbərliyi xüsusilə Rövnə müəllimə təşəkkür eləmək istəyirik. Bu tədbirin də təşkilatçılıq komitələrinə, ictimai birliyə, birliyə, tibb stasiyalarına, burada iştirak edən əziyyəti olan bütün insanlara şəxsən və xüsusilə də Neftçilər Xəstəxanasının bütün tibb və işçi heyətinə dərin minnətdarlığımı bildirirəm. Forumun sonunda Azərbaycan Dünyası Jurnalının və Dədə Qorqud Fondunun təsis etdiyi Qızıl Ürək mükafatı görkəmli həkim Fəxrəddin Cavadovun ailəsinə təqdim olundu. Sevinç İskəndərova, Fərqanə Səfər, Elşən Mehdiyev, Space.